Acizlərə arxa durmur Allah da. Arxa durur cəsarəti olana. Cürətsizi varsız edir həyatda. Varı verir o cürətli olana. O adildir, dur göndərmirdir sizə. O alimdir, zəri vermir zər sizə. Çox əzizdir hər kəsə öz kisəsi Bu söz işte kimdir məndən kisəsi Müxtəsəri budur sözmin kəsəsi Qurban olun o qeyrəti olana Bugün həmələrə, mamalara, hər birlərə can sağlığa duydur Var olun, təşəkkür edin, var olun Əvlərin hər birlərə, Arazəmsinə, Namikə, Turalla, Rəşada, Qüsala, əlbəttə hər birlərə Öz ailəsiyle, öz əzləriyle, yaxınlarıyla birlikdə gözünüz aydın olsun deyirəm. Mamaların hər birlərinə Çimnaz maması bugün bu gözəl toy qazına Almatadan qonaq gəlib, səfa gətiribdir, xoş gəlib öz elinə, obasına. Öz həyat yoldaşı Salmanla birlikdə ona can sağlam arzulayıram. Eləcə də Solmaz maması Türkiyədən dönə-dönə təbrik açıbdır. Və bugün bu gözəl toy qazında kimlər qəlbən mənən özünü əmi mama hesab edirsə hər birlərinə. Gözünüz aydın olsun deyirəm və əmləri, mamaları buraya dəvət edirəm. Buyursunlar, Arazı, Namikdir, Turaldır, Rəşaddır, Vüsaldır. Hər biri öz yaxınları əzləri ilə birlikdə Çimnaz maması da yəqin ki, məclisdədir, buyuracaqdır. Və eləcə indi solmazın mənim bayanlıları olacaqdır burada. Buyurun, xayiş edirəm. Əmlər, mamalar, yaxın gələn. Mən də xayiş edirəm. Adları çəkilən şəxslər məclisə tez buyursunlar ki, Vaxta qənaət edə bilər, çünki məclisimiz böyük oldu qədər də proqramımız genişdir. Arif gəlirəm, Allah canınıza sağlıq versin. Günə gün olsun, Rüstəm nəslilərin ailələrində xeyir işlərdə bilə odunun cəhətlə canı bir dərəşdirək biləsin. Gözünüz aydı olsun, hər birinizi bağlanmasın. Buyurun, təbriklərinizi işlək. Allah xoş gələsin, təşəkkür edəsin, bunu başa düşəkdiniz. Allah xoş gələsin, təşəkkür edəsin. Xoşa qalsın, xoşbəxt olsun, yar yandan. Xoşbəxt edəsin, yar yandan. Xoşa qalsın. Çox sağ olun. Var olun, hər birinizə təşəkkür edirəm. Gənclər, buyurun, buraya yaxın gəlin. Burada mən hanımın əlində əndi görürüm. Adınız hanım? Çimnaz hanım? Həmişə toy bəzlərinə gələsiniz, boş sənəfərlərinə gələsiniz, boş adamlara gələsiniz. Və mən kameradan xayiş edəcəm ki, Çimnaz hanımın hədiyəsini təqdim etmə mərasimində tam dəqiqlə götürsün. Buyurun, qızım, yaxın gəlin. Biri solmazın hədiyəsidir, biri sizindir. İlk öncə özünüzün hədiyənizi təqdim edin, görək. Buyurun. Çox sağ olun, Çimnaz hanım. Mən olasınız. İndi solmaz hanımın hədiyəsini buyur təqdim edin. Çox gözəl hədiyələr. Çimnaz hanım, çox sağ olun. Solmaz xanıma da bu ödül vasitəsində təşəkkür edirəm. Aygün xanım, qoy Çimnaz xanım tərəfindən, Solmaz xanım tərəfindən sizə başlarına mühəmmiyyə, sizə xoşbəxtlik gətirəsiniz. Ömə can sağlığı ilə gətirəsiniz. Və gözəl musiqinə meydan sizlərindir. Baş üstə, biz də gözəl mahnıları oxuyaq, siz də rəqs edin, əzizlərə.
Thank you.
Çox sağ olun, var olun, təşəkkür edirəm. Mehmet, biraz öncə Almatadan sənin dostlarından Ruslanla Fahmet telefonaşdı. Səni təbrik edirəm. Mən də bu efir vasitəsilə sənin dostlarına çox sağ ol deyirəm ki, belə gözəl məqamda telefon açıb təbrik edirəm. Çox sağ olsun. Ömür sarayımı yıxsa da hicran, düşmən ətəyindən tutan deyiləm, qoy versin hökmünə amansız zaman, namusu qeyrəti atan deyiləm. Sevdalı yolçuyam, yorğun səyyədam, küləyəm, torpağam, mənsuyam, odam, qəmkirəm, bənbəxtəm, xoşbəxtəm, şadam, sevgimi şöhrətə satan deyiləm. Bir aləmində mürəmmir məyəməyəm, keçilməz dəryəyəm, sonsuz qırçayəm, daşqıdan günəşəm, ulduzam, ayam, güdünə çırağıyam, vatan deyiləm. Beləcə güdünə çırağı olan dayılara, xalalara gözünüz aydın olsun deyiləm. Bugün dayıların hər birlərinə can sağlığı arzulayıram. Hərçənd dayılardan bəziləri üzürlü səbəbdən burada iştirak edə bilmirlər. Sərxan dayısı öz xanımı Ayşə ilə Bakıda yaşayır. Eləcə də Elxan dayısı öz xanımı Şahsənəm xanımlar. Dönə-dönə təbrik ediblər. Hər birlərinə can sağlığı arzulayıram. Burada iştirak edən Qara dayısından Turala, sən ana can sağlığı arzulayıram. Albəttə hər birlərinə öz əzizləri ilə birlikdə. Eləcə də xalalarının hər birlərinə. Günay xalasına, Ösrə dondaşı Rami ilə birlikdə, Şövkət xalasına, Rauf ilə birlikdə can sağlığı arzulayıram. Qızqayt xalasına, Əli ilə birlikdə və eləcə də adlarını çəkə bilmədiyim özünü dayı xala sayan hər bir kəsə. Gözünüz aid olsun. Dayılar, xalalar, yaxın gəlin. Təbriklərinizi eşidək, ondan sonra məclis sizlərin qulunda hazırlayın. Buyurun, xayiş edirəm. Aşağı. Ha, qalan dayılar, xalalar, harada gəlin görürüz, sürmədən zavu. Sağ olun, var olun. Gözünüz aynı olsun. Özünüz bilirsiniz, dayı adı uca olan dayı kölgəsi ağırlaşır. Adınız uca, kölgəniz ağır olsun. Günə gün olsun. Bu gənclərin körpələrinin xeyri içində artıq sizi bir gənc də olsanız, baba kimi dəvət edəsin. Onda biraz da qaraylanmış olacaqsın. Gözünüz aynı olsun. Özbək olsun. Baş olun, özbək. Çox sağ olun dayılar, var olun. Hər birinizə can sağlığı arzulayıram. Xalalar, çox sağ olun. Hər birinizə gözünüz aydın olsun deyirəm. Buyurun, fəxan. Allah hər biriniz var yəsin, gözünüz aydın olsun. Başlı gözəl məqlar qəl. Ha, Gülsünlər görə kimindir hədiyə, yaxın gəlsin, yəqin ki, dayılarından olacaq hansınızı da. Gəl, qızım, yaxın gəlin. Üzr istəyirəm, üzr ikərsini, bu da görə hədiyə. Gəl, qıdım, qızım, ha. Elxan dayısından hədiyəsin. Bəli, bəli, buyur, gəl, gəl, qızım. Çox mübarəkdir, mən bu evdir vasitəsilə Elxan dayısına çox soğuk deyirəm. Belə gözəl bir hədiyəni göndərdik ki, qızım, can sağlığı ilə gəlsirəsiniz. Amin. Elxan Aysana qazancı, pulun çox olsun deyilir. Allah var olsun. Davam edin. Ay, nə sətirlər yazdım, nə misal tozdum. Nə sətirlər yazdım, nə misal tozdum. Sənim şiir yazdım, sənim şiir yazdım. Gülüm, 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 gülüm. Thank you.
Thank you.
Bəli, baxın dostları, bayaqdan bəzimizdən bir sifariş var, özü iki dəfə işarə edirlər ki, nə olub? Yəni, musiqini biraz gecikdirəndə o musiqi heç də nə arıqlamır, nə biraz mətləri azalmır. Sadəcə bir zəni, bizim özümüzün bir proqramımız vardır, bəyən vaxtlarda biz ancasını istərinizin yerinə yetirə bilirik. Yəni, biraz gecikdirmə görə üzr istəyirik, amma bəzən olur ki, hər istəyi çatdıra bilmirik, çünki əsas ailənin istəyi ailənin proqramıdır. Fərman, bayaqdan bəri sənlə rəsimdən bir tanrı Türkiyə yarı olsun istəyiblər. Görün, onu yerinə yetirir, sonra növbət sağlığımıza keçəcək. Və mənsin başlarında da biz xahiş eləmişdik ki, Rüstəm Bəstən demişdi ki, mənim mənsimdən tez dandırmayın, ona görə çox xahiş eləmişdik. Məclis böyükdür, proqram da genişdir. Kimisə istəyini də yerinə yetirməndə bu heçə alınmır, gərək ən azından bir 2-3 dənə istək yerinə yetirək. Buyurun, Fərman. Təbii ki, əvvəl müəllim, sevə-sevə oxuyarıq. Hamımız bilirik ki, bu dəqiqə Türk dünya car çəkir. Həmişə qələbə bizlə oldu. Rəhmətli Zəlimxan Yaqub deyirdi, böyük şairimiz ki, sonunda dünya Türkün olacaq. Türk dünyasını Allah qorusun, eşq olsun. Let's go.
merhaba Azerbaycan. Var olun. Her yüzü bağrınızı patlar. Sağ olun. Mindan şerşem, sevgili selam. Sağ olsun bu verilerimiz okuyor. Ama kan mazosu değiller ama içmiyoruz. He kan mazosu değiller de içmeniz abi. Biz Gürcistan'ı kardeş. Bizim Gürcistan'ımızın sağlığı olsun. Bizim elimizin sağlığı olsun. Filyanı sakat filan skavmar çar. Hadi Savitala. Sakat filan skavmar Gəlin görək, Kirvələr, gözünüz aydın olsun. Bugün sizin üçün əziz olan ailələrdə gözəl bir toy günüdür. Sizlərə can sağlığı arz edirəm. Və arz edirik ki, sizlərin arasındakı bu Kirvəli qohumluğu 100 illərdə davam eləsin, davam eləsin, gözünüz aydın olsun. Valideynlərdə göz aydındır, verirəm. Nəticələr olsun. Allah xoşbəxt eləsin. Gözünüz aydın olsun və kirvələr üçün gözəl bir musiqi. Dişən havan sansın var, hələ oynasın var. Dişən havan sansın var, kirvələr oynasın. Oynayı koymasın var, kirvələr oynasın var. Hamzı rəqsə dəvət edirəm. Oh,
təşəkkür edirəm, sənə salamlar verirəm. Hörmətli məsuları, bu ailədə bütün qohumlar, bütün yaxınlar əzizdən əzizdir. Bugün ailənin bayaqdan olan qudası mən Nadir bilə dəvət edəcəm. Nadir hərmədə, aynən. Nadir, yaxın gəl görməyəm. Nadir. Adilə xanımə yaxın gəlsin, gəl adilə, yaxın gəlsin. Nadir, sən? Gözəl bir yerə qalır, gözəl dost, gözəl insan, gözəl qohumsan, qardarın bazılarına gözəl qardaş, sabah günlə, qudalarına mehriban qudasın. Bugün sən burada, sənin gəlinlərin mövqəsin. Gəlin görəm, Nərimanla, hayvanı sarmadır. Bu nə dayı? Çox sağ olun, kimdir, aynə bu, kimdir təbrik edir? Təşəkkür edəm, kəmanların oğlu Arif telefon açıb təbrik edirəm, var olun. Bağrıma basıram, telefon həmcə şahat millərəm, xoş millərə tutun. Təşəkkür edirəm. Fariz, bəli Fariz. Çox sağ ol, ay Fariz, var olun. Nadir, çox sağ ol. Şirvan haradadır, Ruslan, ay Ruslan, Şirvan, Ruslan sizə yaxın gəlin. Bu ailədə, yəni bütün qohumluq əzi tutulub. Sən bayaq qeydələdim ki, gözəl el oğlu, gözəl qohum və gözəl bir qudasan, Allah canınıza sağlıq versin. Bugün bu məclisdə tam tərkibdə iştirak edirsən öz xanımınla, oğlanlarınla, gəlinlərinlə. Allah canınıza sağlıq versin. Və sizə can sağlığınızı verirəm. Buyurun, bu münasibətlə quda ailəsini təbrik edin. Gənclərə xoş olduğunu çatdırın, ona sonra məclis meydan sizindir. Allah xoşbək gəlsin, sözünə baxandan olsun. Təbrik edin. Bu belə təbrik edin. Nadir, çox sağ olun. Buyur, görmək üçün. Xoşbəndən istəyirəm, oğlu uşaqlansın. Gözünüz aydın olsun. Sizlərin hər bir həccanı sağlığa arzulurəm. Gözəl bir musiqi ilə meydan ailənin bayraqlarına qudalarına. Mən arzu edirəm ki, gözə qudalarımız da sizi kimi şirin mehirdan olsunlar. İnşallah, ümid var et. Elə Ruslanın mənasından başlayıq. Senin kara gözüne ben durmadan hayesmiyem. Senin şirin sözüne ben eyvallah resmiyem. Senin kara gözüne ben durmadan hayesmiyem. Senin şirin sözüne ben eyvallah resmiyem. Eyvallah, yavrallah, sevirallah, eskiyem. Eyvallah, yavrallah, sevirallah. Yeah.
Çok sağ olun. Var olun. Her birinizden can sağlık arz ederim. Yasin kardeşimiz bir mahnisliyiz. Yaşa Azerbaycan. Tamam. Sizin biraz öyle ki çünkü ailenin afları ama baş yani biz çalışacağız her birinizin isteğini yerine getirin ama ailenin de nezir olmalı yerine getirecek karşınızı dağlı ay dolandı ilherledi çarkını 50 geldi keşti ömrüm kırkını göre göre kan kadanıp kırmını hakka doğru yol gelir ne vakti bugün konuşuların sağlığını biz ailenin isteğinden biraz da ileri çekeceğiz çünkü Konuşu hakkı tanrı hakkıdır. Konuşu insanlara ilahiden pay verilen varlıktır. Bugün Rüstem Kudan'ın konuşularının her birine gözünüz aynı olsun derim. Eller ve helalinize konuşuğunuza hemşe toylara gelsin. Ben bugün konuşuların her birine Bayram'a, Yunus'a, Mahir'e, İlman'a, Seyneli'ye, Kurbaneli'ye ve adını çekebilmediğim Bütün borçlara, büyüğünden, küçüğüne, kadından, kişilere, her birilerine can sağlığı arz edilir. Ben borçları buraya davet edeceğim. Onların tebriklerini işleyecek. Ondan sonra meydan meclis borçlarındır. Ama hala bizim çoklu sayıda sağlarımız var. Bile ki hala hiç yarı da olmuyor sağlarımız. Borçlar, buyursun da kaç edilir. Ben çok kaç edilir. Madları çekilen şahsları meclise tez buyursunlar. Yani Rüstem'in borçlarında burada hiç kesi yoktu bir şeyle olabilir mi? Yani. Bayramlı, Yunuslu, Mahirli, Elmanlı, Seyneli, Kurbaneli bu adamların ailesinden hiç kesi yoktu mu burada? Gelin görün ne yapayım, ben de bile bu yüzden bakarım. Hoş gördük her birinizin parma basına. Her birinizde can sağlığı arz ediyorum. Bu hemşe mehlelinizden, boşluğunuzdan toyların sesi gelsin. Birbirinizin ailesine, toylara, güzel günlere tanışırız. Buyurun hanım, sizden başlayalım. Ben boşluğun evlatlarına hoş bekliyorum. Hayatımda uzun ömür, can sağlığı. Dünyanın en hoşbeht insanlarından olsun. Hoşbeht olsun. Ben her vaktiniz hayırlısınızı güzel değerli insanları hala bir koç olarak dediklere koşuyorum. Rüstem tebrik ediyorum aga. Gözlük aydın olsun. Allah evlendiği güzel aile saadeti bir aile bahçesi olarak olsun inşallah. Allah'ın arzu edin. Güzel bir yerinizde sahibi seçilen ailelerin burasını çok sevdim. Söz verdiğiniz için ederim. Ben her birinize teşekkür ederim. Bütün adlarını çektim ve çekebilmediğim konuşlar. Meydan sizlerindir.
qoyan görək. Bütün borçlar bir-birinizin ailələrində, xeyir işlərində beləcə iştirak edəsiniz.